Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Peşəkar mübahisəyə baxırsınız və əslində mübahisəsinə ehtiyac olan xeyli mövzular var, amma son günlərin ən çox danışılan mövzusu əlbəttə ki, Moskvada baş verən terror aktıdır. Bununla bağlı detallardan danışacaq. Yeri gəlmişkən Azərbaycan prezidenti ilə Rusiya dövlət başçısı arasında da danışıqlar aparılıb. Bu istiqamətdə, yəni terrorla mübarizədə birgə səylərin artırılmasının vacibliyindən də danışılıb. Biz buna dair müzakirə aparacağıq. Ümumilikdə regionda təhlükəsizlik məsələləri hazırda necə tənzimlənir və hansı işlərin görülməsinə ehtiyac var? Bu istiqamətdə suallarımızı ünvanlayacaq və Qafsamın sədr müavini Nazim Cəfərsoy, eləcə də təhlükəsizlik üzrə ekspert İlham İsmail qonağımızdır. İlham bəy, hər vaxtınız xeyir olsun. Nazim bəy, sizin də hər vaxtınız xeyir olsun. İlham bəy, ilkin olaraq sizdən başlayaq. Təhlükəsizlikdən danışırıqsa, bugün əslində Moskvada baş verən terror aktı ilə bağlı məsələ bir daha bizim qarşımıza təhlükəsizliklə bağlı məsələlərin qoyulmasına ehtiva eləyir. Yəni, əslində problemlər çoxdur. Bu problemlərin regiona ümumilikdə sirayət etməsi də mümkün görünür. Belə olan halda, Moskvadakı terror aktından danışarkən hansı incə məqamları vurgulamalıyıq deyə düşünürsünüz və bu proseslərin arxasında sizcə hansı önəmli nüanslar dayanır? Təşəkkür edirəm. Çınar xanım, terror təzyiq vasitəsidir. Yanandığı gündən bəri miqyasından asılı olmayaraq, yəni ki, kiçik miqyasda terror da olur, nəhəng miqyaslı terror da olur. Ta ki, 2001-ci il 11 sentyabr hadisələri kimi. Eyni zamanda elə son 20 ildə Rusiyada, 20 ildən biraz artıq, ta ki, Beslanda yadızdasa 334 nəfərin ölümü ilə nəticələndi. Sonra Nordost teatrında 130-dan çox adamla, indi də yenə də 130-dan çox adam ölümü ilə nəticələndi. Amma hər dəfə bir terrorun bir hədəfi olur, bir təsir vasitəsidir, yəni təzyiq vasitəsidir. Bu və digər şəkildə dövlətin apardığı siyasətə, yəni ki, fərdin apardığı yox, dövlətin apardığı siyasətə qarşı bir təzyiq formasıdır. Bir tələblə adətən çıxılır ki, bu tələb olunur, bu nəzərdə tutulur ki, tutaq ki, bundan əziz, tutaq ki, Çeçenistandan o vaxtı olanda deyilir ki, Çeçenistanda müharibə dayandırılsın, Nordosta da eyni zamanda çeçənlər idi. Yəni, söhbət konkret olaraq Rusiyadan gedir. Ümumiyyətlə, terror hətta bir, belə də ki, kimlərsə girov götürəndə də nəsə tələb edirlər, kimlərsə azad olunsun. Bu sonuncu Moskva terrorunda, yəni ki, Krokus terrorunda, burada çoxlu suallar var həqiqətən də, hələ də aydın olmayan suallar var və o suallar mən elə bilirəm ki, təkcə bizim üçün deyil, hətta o işin içində olan, yəni ki, FSB üçün də, yəni ki, Federal Təhlükəsizlik Xidməti üçün də, İstintaq Komitəsi üçün də, Rusiya üçün də, bəzi məsələlər var ki, qaranlıq məqamlar var ki, hələ də tam aydınlaşmayıb. İndi hələ ki, istintaq gedir, düzdür, hamı tutulubdur, yəni ki, iştirak hamı olmasa da müəyyən əsas iştirakçılar, yəni ki, icraçılar tutulubdur, bunlar gedir. Və siz deyən ki, bu tələb olmadığına görə, konkret bir tələb yoxdur deyin, onda da fikirləşsən ki, bu birbaşa Rusiya hakimiyyətinə yönəlib, necə deyələr artıq son bir gündə demək olar ki, bütün hədəflər elə Rusiya telekanallarında, təbii ki, müxalif olan telekanallarda gəlsək, hədəf Putinin apardığı siyasətə qarşıdır. Yəni ki, burada tutulanlar özünüz görürsünüz ki, vilayət Xorasan deyirlər də, ora mənsub olublar. İndi hələ dəqiq deyil, o da sona qədər mənsublar. Bax, budur ki, milliyyətcədə tacikdirlər. Adam fikirləşir ki, Rusiyada elə bir gərgin anti-müsəlman, anti-islam prosesi getmir axı ki, deyəsən ki, niyə misal üçün buradan hərəkət eləsinlər ki, müsəlmanları sıxışdırma bir prosesi Rusiyada elə bir ciddi şəkildə deyil. Yəni ki, müftü ilə görüşəndə də Putin salam əleykum deyir. Yəni ki, belə bir şeyləri var, Qurandan sitat gətirir yeri gələndə. Yəni demək istəyirəm ki, belə bir xüsusi bir gərginlik yoxdur İslama qarşı. Tutaq ki, yaxın şərqdə İsrail, tutaq ki, həməs ərəb ölkələri ilə münasibətdə və yaxud da İsrail-İran münasibətlərində kimi belə bir gərginlik yoxdur Rusiyada. O da görə də fikirləşirsən ki, bu məsələ yaxşı Rusiyada hansı siyasət tutaq öndədir? Ukrayna müharibəsi də. Ukrayna müharibəsinə təsir etmək üçün və burada da çoxlu suallar yaranır. Əgər indi görürüz birisi də Rusiya hakimiyyəti başda Putin olmaqla bu məsələdə Ukraynanı ittiham edirlər. Və orada da sona qədər belə də ki, həqiqət faktoru yoxdur orada. İlk baxışdan təsir eləyə bilər ki, Ukraynada müharibəni dayandırmaq üçün Putinə təzyiq vasitəsidir. Dayandırmaq. Və amma indi Putin əks formanı seçir ki, bunlar IŞİD-lə bağlı deyil, elə birbaşa Ukrayna cəhbəsinə doğru gedirdilər, sərhədinə daha doğrusu doğru gedirdilər. Onlar üçün orada bir pəncərə açılmışdı. Hər şəndir ki, mən istəyirəm tamaşaçılar da bilsin, onların tutulduğu ki, qəsəbə var, Bryanskın qəsəbəsi. 43 kilometr Belarus sərhədinədir, 114 kilometr Ukrayna sərhədinədir. Yəni ki,
Belarusiya sərhədində keçmək daha asandı. Nəinki hər iki tərəfdən müharibə gedən, qorunan, yaxınlaşmasına belə imkan verilməyən Ukrayna cəbhəsi. Yəni hər kəs burada artıq bu prosesdən sonra öz mənafeyini götürmək istəyir ki, kiməsə hücum eləsin. Ümumiyyətlə bütün bunlardan sonra deyək ki, nə baş verəcək? Ha? Bu nə məqsədlə oldu və bundan sonra nə olacaqdır? Yəni ki, bunun təsiri nədən ibarət olacaq? İlk artıq birinci gündən məlum görünür ki, Ukrayna cəbhəsində daha da qızışıbdır. Yəni ki, Ukrayna ərazisi daha çox vurulur, daha çox, hətta artıq Lvov da vurulur. Yəni faq qərbi Ukrayna ora qədər vurulur. Bundan maksimum istifadə eləmək istəyirlər ki, cəmiyyətdən də bir dəstək alsınlar ki, bax bizdə belə bir məsələlər törədir. Bu Ukrayna ilə bağlıdır. Onsuz da cəmiyyətdə anti, yəni Putin əhval-ruhiyyəsi yoxdur. Yoxdur. Çox azdır. Olan da çox həddindən artıq azdır. Amma burada digər məsələlər var. Mən istəyirəm ona da toxunaq. Birisi də hansı məsələlərdir? Yəni Amerika Birləşmiş Ştatları faktiki olaraq 7 mart ərəfəsində, yəni 7 martda 2 həftə bundan əvvəl demişdi ki, belə bir şey gözlənilir. Konkretləş olmadan gözlənilir. Çox qəribədir. Nədən Federal Təhlükəsizlik Xidməti bu insanların toplaşdığı yerdə əməliyyat işlərini bu dərəcədə zəif aparır? İlham bəy, Amerika Birləşmiş Ştatlarının xəbərdarlığı və digər nüanslarla bağlıdır. Ətraflı danışarıq istərdim ki, elə toxunduğunuz istiqamətlər üzrə Nazim bəy, əslində İlham bəy önəmli nüanslara toxundu və bunun birbaşa Rusiya-Ukrayna cəbhəsində gedən proseslərə təsirindən danışdı və Rusiya ciddi cəhətlə hazırda Ukraynanı bu məsələlərə görə günahlandırmağa çalışır. Ukrayna isə məsələni təksib edir. Ortada bir də Tacikistan faktoru var və miqrantlar var ki, uzun müddət ərzində onlar elə Rusiyaya gəliblər, həm də ucuz işçi qüvvəsi olaraq dəyərləndirilirlər. Yəni, Rusiya üçün də burada müəyyən mənada üstünlüklər olub. Bütün bu proseslər əslində siyasi məsələlər hansı mənzərəni ortaya qoyur? Bu prosesin arxasında kim dayana bilər? Hətta Rusiyanı günahlandıranlar da var ki, özü məqsədli şəkildə də bunu edə bilər. Bilirsiniz, proseslərlə bağlı, yəni indi məlumatlar, İlham bəy də qeyd elədi o məsələni, məlumatlar hələ müəyyən bir yetkinlik səviyyəsinə çatmayıb. Üstəlik bunu əgər hansısa bir varsayımdan görə çıxıb desək ki, istər bu bir terror təşkilatı olsun, istər hansısa dövlət olsun, istərsə Rusiya daxilində hansısa ki qüvvə və ya hansısa bir qruplaşma olsun və ya hansısa bir yapı olsun, onların imkanlarını da nəzərə alsaq, bunun tam gerçək reallığının necə ortaya çıxacağı və ya çıxarılmaq istəyəcəyimi, bu artıq özü də bir sual işarəsidir ki, yəni nə olacaq? İndi məsələn, 11 sentyabrın üstündə neçə il keçib, 24 il keçib, hələ də qlobal siyasətdə, cəmiyyətlərdə, Amerikanın özündə belə müəyyən sual işarətləri var ki, bunu kim eləyib? Yox, Amerika mı elədi? Yoxsa kənardan mı elədilər? Bu sual işarətləri... Yəqin ki, cəmiyyətdə sual var, amma hər zaman bax, təbii bilirlər, ki, məsələn. Burada, yəni, yəni ortaya çıxanı mən biraz əvvəl qeyd edirəm ki, ortaya çıxanı açıqlamağa çalışacaqlar mı? Bu açıqlamaya çalışılacaq şey kimə sərf eləyəcək? Şimdi burada iki məsələ var. Açıqcası bu məsələnin edildiyi, edilməsi ilə bağlı məsələlərə biraz mən baxdım. Yəni və işidən əvvəlki operasyonlarına da baxdığınız zaman bağladıqları şeydən tutun, ondan sonra hətta o təkbir gətirəndə ki, IŞİD-də sağ əldir, bunlar da sol əldir. Bütün o ritoriklərə təhlükəsizlik baxımından, hətta bəzi peşəkar hərbiçilərin bəzi analizlərini də oxudum. Mən təbii ki, hərbiçi deyiləm, amma analizlərini də oxudum. Hətta silah tutma vərdişinə qədər. Baxıldığı zaman bunların hərbi şey almış, zaten bir ikisində də çıxdı ki, bu Ukraynada müharibə eləyib, orduda xidmət eləyib filan. Bu göstərir ki, əslində və ideolojik mənada, çünki o şüarların demək olar ki, səsləndirilməməsi ya da IŞİD-in elədiklərində IŞİD o gödəkçələrin olmaması, hər hansı ideolojik şeylərin olmaması, sorğulara baxdığınız zaman o sorğularda daha çox pul məqamının ortaya çıxarılmağa çalışılması ya da cəmiyyətə elə təqdim elənməsi, bütün bunlar hamısının bir yerə gələndə əslində təhlükəsizlik aspekti baxımından. İşit midir, elədi, eləmədi, məncə hələ çox böyük sual işarətləri var. Yəni, olmama ehtimalı bir şey dəyərləndir. Onlar o formada, siz dediyiniz formada daxil olsaydınız, daha çox şübhə yaradardılar. Yəni ki, klassik işit formasında, o saqqalda... Amma dərhal sonra özlərinə götürdü axı, İlham bəy. Bunu gizlətmə məqsədi var idi mi? Yox, içəri girmək üçün deyirəm. Hələ ora daxil olmaq üçün... Zaten içəri girmək ilə bağlı da informasiya çox maraqlıdır. Mən mətbuatda çox görmədim. Amma dünənlərimi, bəyəxlərimi bir video izlədim. Ağraz Ağalarının videosu.
İçeriye normal girişten girmiyorlar. Yan taraftaki pencerenin penceresinden giriblər. Yani onsa şüphe çeken bir orada da mübahiseler vardı ki, yani təhlükəsizliyinə bağlı. Bəs bunların təhlükəsizlik xidməti hardadır? Ondan sonra bunlar içeri girəndə kamera çəkməyib mi? Ondan sonra oradakı qorumalar nə edib? Və orada ikinci bir məqam da ortaya çıxdı. Əslində deyir orada mühafizə yox, kontroller, nəzarətçi var. Yani şeylə bağlı. O çünki o şeylərdən bu cür şeylerde manipülasiya eləmək için bu cür şeyler önemlidir. Bəs orada koruma vardı, o cür böyle şeyler vardı, bəs kameralar ne oldu? Onlarla bağlı da baxırsınız ki, burada təhlükəsizliklə bağlı əslində verilən informasiyaları görürsünüz, qoyanda görürsünüz ki, o baxımdan da bir ciddi bir məsələ var. O ki, qaldı, diğer tərəfdən bunun IŞİD'in eləməsiyle bağlı. Çünkü IŞİD'in özünə də dünya təhlükəsizlik dünyasında, İlham Bey daha yaxşı bilər, dünya təhlükəsizliklə məsələyə baxışmıdır ki, bu IŞİD kiminsə aparatıdır. Daha çox qərbin aparatıdır formasında. Xəbərlər və proseslər çox yayğındır. Ciddi sual işarətləri var. Əşi, heç bu İsrailə hücum eləmirdən tutun. Ondan sonra bunun hədəfində Amerika var deyənə, hətta zaman-zaman Trump'ın o gündəmə gətirdiyi ajiotativ açıqlamanı da verirlər ki, ki təbii ki, mən onun ajiotativ olduğunu, Trump'ın o çılgın kişiliyindən qaynaqlanan hərəqiflərini bagaja qoymaq üçün ortaya attığı bir şeydir. O çərçivədə qiymətləndirəm. Amma bütün bunlar nəyə səbəb olur? Manipulasiya yaratmağa səbəb olan məqamlardır. Biraz əvvəl obyektiv təhlükəsizlik prinsipləri çərçivindən səfirliyin verdiyi o açıqlama ki, biz terror təhlükəsi riski görürük. Bu standart bir uygulamadır. Standart bir uygulamadır. Və mütləq bir məlumata dayanır və düşünürəm ki, özləri də açıqladılar bunu. Rusiya tərəfi bunu örtürür bugünkü konjunkturada. Düşünürəm ki, o təhlükəsizlik xidmətləri arasında olan qarşılıqlı kontaktlar səviyyəsində o informasiyada düşünürəm ki, Rusiyaya da verilib. Verilib. Amerikan Mərkəzi Kəşfiyyat İdarəsi tərəfindən. Çünki kəşfiyyatlar arasında, xüsusən bu terrorla mübarizə, ortaq məsələn, nüvə məsələsi ya da ciddi bəzi risklər var ki, bu risklərdə təhlükəsizlik xidmətləri arasında bir centilmenlik razılaşması var. Bu xəbəri də yayıldı yeri gəlmişkən yani, ki, Moskva ilə verdi bunu. Rusiya mətbuatı bunu biraz şeylir, çünki oradakı hədəf fərqli bir hədəfdir. Bununla bağlı çox çoxlu sual işarətləri var. Amma bunun zamanlaması baxımından Putin'in özünü çox daxili siyasətdə, özünü çox güclü hiss elədiyi ki, müharibəni, müharibə edirəm, üzr istəyirəm, ondan qısa bir gün, bir neçə gün qabaq seçkiləri qazanıb, çox böyük bir uğurla. Birincisi, bunu eləmək Rusiyadakı istiqrar, cəmiyyətdəki istiqrara, təhlükəsi, sabitliyə bir zərbə mahiyyəti daşıyır. Digər tərəfdən, bunun Ukraynaya yönəlik fəaliyyətlərin artdığı, Ukrayna cəbhəsində Ukraynalının biraz sanki gerilədiyi, Rusiyanın sanki bir moral üstünlük qazandığı bir dönəmə eləməsi Rusiyanın elə bil iç cəfədən vurulma, paytaxtdan vurulması baxımından həm də Omanın Oman dediğimiz özəl kuvvetlerin yəni özəl çevik polis alayının belə deyək, çevik polis alayının 15 dəqiqə məsafəsində olan bir şey vurublar. Yəni təhlükəsizlik baxımından ki, yəni, biz burada da sizi gəlib vura bilərik. Bütün bunlar əslində siyasi baxımdan, daxili siyasət baxımından ciddi mesajlar ehtib edilir. Digər tərəfdən qeyd edilməyən bir məqamı daha qeyd edelim. Bu dalğada o da gəldi. Son dövrdə Rusiyanın postsovet məkanındakı imkanları, maraq dairəsi, diqqəti həm siyasi mənada, həm təhlükəsizlik mənasında, həm geosiyasi mənada, həm də iqtisadi və ictimai mənada çox aktuallaşıb. Biz dünyada ancaq postsovet coğrafiyası bizim ənənəvi coğrafiyamızda ora maraq göstərməyə bu istiqamətdə şeyler var. Hətta oradan Rusiyadakı azalan demografik istiqamətlərin zəifləməsini də şeylemək. İndi bu hadisədən sonra Rusiyada Orta Asiya, postsovet coğrafiyasına, belə deyək, dırnaq arasında qaralar deyə xarakteriz edilən şəxslərə, İslami, müsulmanın olanlara yönəlik də bir dalga başlayıb. Bu da əslində göz ardı edilməməsi gərəkən bir şeydir. Nazim bəy, bu da önəmli mövzudur. Az sonra bu ətrafda daha geniş kontekstdə danışarıq, amma Nazim bəy də elə Birləşmiş Ştatların xəbərdarlığından danışdı və ilkin olaraq vətəndaşlarına xəbərdarlıq etməsi, daha sonra beynəlxalq mediyada nəzər yetirdikdə hətta Moskvaya da terrorla bağlı bir xəbərdarlıq edildiyi və ehtiyatlı olmaq gərəkdiyini dedi. Yəni beynəlxalq mətbuatda belə məlumatlar yayımlandı. Və bunu nəzərə alsaq, Birləşmiş Ştatlar bu məlumatları harda, necə əldə edib ki,
kimi bir sual da ortaya çıxır. Cəmiyyətdə də bu sual ünvanlanır. Əgər doğrudan da belə bir xəbərdarlıq olunubsa, necə olub ki, Rusiya bunun qarşısını almağa müvəffəq olmayıb? Çox belə yerində olan sualdır. Birləşmiş Ştatların zaman-zaman belə informasiyalar verdiyi, özdə belə deyək də ki, vətəndaşlarına müraciət, vətəndaşlarını xəbərdar etmək baxımından. Hətta bizim bölgədə də, yadınızdadırsa bu yaxınlarda... Müharibədən əvvəl də yerləşmiş. Yəni ki, Azərbaycan-Ermənistan sərhədində filan bölgələrə getməməyi məsləhət görür. Və orada yeri gəlmişən, orada bir neçə müddətdən sonra o həmən təxribat baş verdi. Biz bilirik də o Norinket səhv eləmirdi. Yəni sonuncu təxribatı deməlidir. Bu informasiyalar siz deyirsiniz, haradan alırsınız? Məcbur oldular, bax bu Crocs terrorundan sonra mənbələrin haradan aldığını dedilər ki, biz bunu IŞİD mənbələrindən almışıq. Yəni ki, IŞİD-dən gələn mənbələrin hesabındadır. Amma konkret heç nə yoxdur. Özləri də deyilər ki, bizdə konkret heç nə olmayıbdır. Elə birinci reaksiya verən John Kirby oldu. Dedi ki, bəli, biz məlumatı vermişik, amma məhz belə bir şey olacağı, konkret bir məsələ ilə bağlı olaraq, Crocs olacağı və yaxud da ki, hansısa bir konsert olacağı, biz demiş ki, insanların çox toplaşdığı yerdə belə bir məsələ gözlənir. Və yenə deyirəm, Çinarə xanım, Birləşmiş Ştatların hətta bu xəbər yayılanda iki gün sonra Rusiya Federal Təhlükəsizlik Xidmətinin, yəni təqaüddə olan bir neçə mütəxəssisləri dedilər ki, adətən 50% düz olur. Amerika Birləşmiş Ştatların verdi. Ona görə də nəzərə alınmalıdır. Bax, burada fikir, yəni Birləşmiş Ştatların imkanları var. Həm insan mənbələri, canlı mənbələrdən, həm texnoloji mənbələrdən, yəni ki, telefonlara qulaq asmaqla tövbü şəkildə o informasiyanı ala bilirlər. Bunlar öz yerində. Bundan sonra fikirləşirəm ki, Federal Təhlükəsizlik Xidməti, yəni Rusiyanın xüsusi xidmət orqanı nədən buna belə deyək ki, perspektivdə olacaq? Ən azı özdə belə xəbərdarlıq bir iki ay müddətində adətən praktikada olub ki, icra olunur, yəni ki, belə bir şey baş verir. Biraz gec, biraz tez ola bilər. Yəni, bu müddət ərzində Federal Təhlükəsizlik Xidməti insanların toplaşdığı yerlərə, düzdə insanlar metroda da toplaşırlar. Orada bir xüsusi bir nəzarət olur, ən azı giriş-çıxışda bilirik. Amma məhz konsert, teatr və yaxud da ki, digər tədbirlərə gərək bir əməlli başlı belə də ki, təhlükəsizlik tədbirləri görəyirlər. Sizcə ciddi alınmayıb, yoxsa çoxlu suallar ortaya çıxır ki, niyə bu məsələnin üzərinə gedilməyib? Ən çox da bunun üzərindən şayə xarakterli bəzi məlumatlar yayınlanır. Düzdə həqiqət payda ola bilər. Ona görə də Çinarə xanım, suallar yaranır. Bəlkə FSB özü bu məsələdə hətta günah çıxardanlar vardır. Yəni ki, Rusiya onu bu qəsdən bu məsələni boş buraxır ki, belə bir şey olsa, Ukraynanın üstlərinə yükləyirəm və Ukraynanın üzərinə daha sərt. Həm də bu məsələdən sonra, açıq deyim, nə qədər Ukraynaya yükləsələr də, bu birinci yük Putin üzərinə düşür. Bu, bütün onun apardığı siyasətə heç bir dövlət başçısına indik belə bir situasiya onun ərazisində baş verəndə heç bir başucalığı gətirəsi deyil. Bu, ondan sonra nələr etməyindən asılı olmayaraq. Yəni, faktiki olaraq mülki insanlar qırılıbdır və aparılan siyasətin siyasətə təzyiqdir. Bunun arxasında başqa dövlət dayanıbsa, konkret hətta qərb dayanıbsa, yenə Putin siyasətinin əleyhinə olaraq yönəlibdir. Daxildən yönəlibdilərsə ki, bu məhz Putin hakimiyyətini daha da zəiflətmək üçün yenə də Putin əleyhinə. Hətta Ukrayna fikirləşəndə, dərindən fikirləşəndə bunlar özləri ona getməməli idilər ki, yəni ki, fikirləşdə ki, çünki yenə deyirəm, Ukraynaya hücumu sərtləşdirməklə və yaxud da ki, nəinki Ukraynaya bütövlükdə Putin siyasətini bütün bölgələr üzrə, bütün dünya üzrə, NATO ilə qarşılaşmaqla sərtləşdirməkdən çox Putin niyə üçün böyük bir zərbədir bu məsələ ki, çünki hədəf yenə edir, bütün mənalarda Putin siyasətini göstərir. Ona görə də mən hesab eləmirəm ki, burada birbaşa Rusiya özü maraqlı olsun ki, bu iş baş versin. Əksinə, belə bir situasiyadan tez üzrünü çöndərir. Özü birinci elə üzrünü çöndərən Putinin çıxışı oldu. Düzdür, 20 saat sonra çıxış elədi. Amma o akno, pəncərə məsələsini birinci özü vurguladı ki, Ukrayna onlara pəncərə açmış. Bu təhlükəsizlik məsələndə o sərhəddə pəncərə həmişə olubdur. Şərait yaradırsan. Amma burada iki tərəfin ikisi də elə bir vəziyyətdədir ki, Ukraynada. Belə çıxır ki, onda ulaq Ukrayna pəncərə açır oradan. Bəs Rusiyanın sərhəddi, Ukraynanın cəhbə xəttidir axı. Necə o keçəcəkdir? Ona görə də yeri gəlmişkən, o icraçılar var ha. İcraçılar öldürmək üzrə qəddarlıq, onlar da bilirsiniz necədir? Qəddarlıq bir nömrəli əsas məsələ olmalıdır ki, heç kəsə yazığın gəlməlisən, bu işi görməlisən də. Orada hətta kimsə nəyisə belə qəddar olmayıb, nəyisə kiməsə yazığı gəlində onun özünü öldürürlər ki, yəni ki, sən məsələni düzgün həll edin. Amma bunlar ora gəlişində bir belə deyək də ki, qeyri-peşəkarlıq var. Bir maşın alırlar, o maşınla gəlirlər, bütün maşının məlum olur ki, bunlar nə ilə gəliblər.
Amma ciddi hazırlaşıblar, ha, kifayət tərzində. Nə mənada ciddi? Həm yandırıblar, yəni ki, bütün bina yanır, yəni yuxarı çıxmaq da mümkün deyil, həm də insanları qırırlar. Və ondan sonra isə bu çox qeyri-peşəkarcasına iz itirirlər. Otururlar bir maşına, məlum olan bir maşına. Təbii ki, sən əgər Ukrayna cəhbəsi istiqamət, Bryansk istiqamətdə gedəsənsə, əvvəl-axır səni tutacaqlar. Bu da gərək tək-tək ayrılıydılar, itəydilər. Bu da deyirsiniz, bunlar, yəni planın bir parçası yəni ki, olub yəqin ki. Çox, belə bir suallar ona görə çox doğru ki, bu adamların peşəkarlığı öldürməkdədir. Amma sonradakı hərəkətlər, bu xüsusi xidmət orqanı işçiləri olsaydılar bunlar, bəli, onlar iz itirməyə daha peşəkarcasına yanaşardılar. Tək-tək gedərdilər, şəhərin içində qarışardılar, uzun müddət gizlənmə ehtimalları çox ola bilərdi. Amma indiki şəraitdə bu adamlar hamısı yığışır bir maşına və o bir maşında yolda saxlayanda bunlar atəş açırlar və təbii ki, bunlara atəş açacaqlar. Yəni, burada da bir qeyri-peşəkarlıq var. Amma ya, və oradakı rəqəmlər var, pul rəqəmləri ki, yəni ki, 500 min, onu da yarısını almışam. Yarısı da alanda 250 min, o da 2500 dollar eləyir. 2500 dollara bu iş görərlər. Və çox şübhəli məqamlar var ki, belə məsələlər, yəni hələ ki istintak gedəcəkdir. Açıq deyim, 100% həqiqət sona qədər bilinməyəcək. Heç bilsələr özləri də bunu Rusiya açıqlamayacaqdı. Açıqlamayacaqdı, ona görə. Nəsim bəy, əlavəniz var deyəsən, buyurun. Əslində burada, yəni o şeylər, o məqamda şeylər, yəni silahların təşkil edilməsi, onların çatdırılması, onların gəlib o hadisəni yəni çox acımasızca, amansızca çevir etmələri, biraz da əvvəl İlham bəyin dediyi məsələlərin qeyd edilməsi, amma çıxışla bağlı adamın ağlına belə bir şey də gəlir. Amma acaba çıxış planı fərqli idi, ləğv mi olundu, elə yaxalanmalar mı istəndi? Ona görə deyim, suallar çoxdur. Yəni, yəni istəyirmişlər ki, yaxalansınlar. Biraz da detallı fikrinizi yəni, izah eləyəsiniz. Yəni, bəlkə biriləri sizi çıxardacaq deyib, o planlaşdıran, bunlara silah təşkil eləyən, o network şey eləyən, adamlar Rusçanda düzəməli bilmirlər, yüksək ehtimalla, Krokusa da 2 ya 3 dəfə gəliblər yüksək ehtimalla, davamlı gəlib getdikləri də bir yer deyil, çox yüksək ehtimalla. Yəni, çünki Rusça düzəməli danışa bilməyənlər var içərilərində. Yəni, görünür ki, qısa müddətə gəliblər filan, Moskva kimi böyük şəhərdən, mən də olmuşam, uzun müddət, bir neçə, 6 ay zat filan olmuşam, İlham bəy də olub, yəni siz özü də yəqin ki, olmuşsa çox böyük şəhərdir, bilmədiyiniz yerdə, görünməzə, bilinməzə, gedib hardansa silah al, apar şeylə. Yəqin ki, onu təşkil eləyənlər, bunu təşkil eləyənlər sonraki çıxış planını yüksək ehtimalla ləğv ediblər. İndi o da ortaya çıxacaq ki, yüksək ehtimalla ləğv ediblər, yoxsa dediyiniz maşın... Qabaqcadan belə bir plan olub deyirsiniz, amma ola həmin müddət yəni, mən düşünürəm ki, bu şey eləyənlər, adamların özlərinə biz sizi oradan çıxardacaq sözünü verib, sonra əslində çıxış planı hazırlamamış ola bilərlər. Çünki adamlara baxırsan, bunlar nə ölməyə hazır adamlardır, nə həbs olunmaya hazır alanlardır ki, bizi tutsunlar. Nə ölmək, nə həbs olunmaq. Sanki elə bir bunlar... Hətta səsinin birinin titrəməsini belə ortasına, robot kimi. Ortasını elə bil, bunları elə bil kimsə allatmış kimi bir şey var ki, evet. Sizi buradan çıxardacaq da problem yoxdur. Ondan sonra hamısı görüblər ki, bunları çıxardan yoxdur, plan ləv olundu, miniblər hamısı maşına, o mindiklərin maşını da çox sembolikdir, Macronun Rusiyaya silah hərb göndərəcəyimizdə Renault filan əslində orada çox sembolik sanki birilərinə bir mesajlar verilməsi. Düzü, mən o indi görüləcək də o nədir. Çıxış planı ilə bağlı nə olub, nətər olub, indi həqiqətən... Yo, mən real... çıxış planının çox qeyri-peşəkar olduğunu deyirəm. Mən ki, belə çıxış... onları oraya gətirən düşüncənin ki, peşəkar Rusiyada avtomat təşkil elə, onu gətir, oraya şey elə, deyən adamı şeyə, OMON'un 15 dəqiqə olan məsafədə terror aksiyası həyata keçir. Sonra oradan çıxış planını qeyri-peşəkar apar. Mənə o belə dedim məntiqi həyatın təbii axışına zidd olan bir şeydir. Yəni çox axmaqca bir çıxış planıdır ya da çıxış planı olmayıb ya da olub həmin insanlara bunu yəni aldadıblar etməyiblər. Düşünürəm ki bu işin bu tərəfi. Digər tərəfdən mən şey məsələsində Putin siyasəti məsələsində məsələyə iki perspektivdən baxa bilərik. Xarici perspektivdən, daxili perspektivdən. Daxili perspektivdən bu məsələ Rus cəmiyyətinin, ümumiyyətlə o şərq cəmiyyətinin, yəni Rusiya tərzi siyasi rejimlər üçün cəmiyyətin ona şeyi bu cür risk dönəmlərində, qərb cəmiyyətində sorğulama çoxdur, amma ümumi mənada kütləvilik baxımından cəmiyyət
güclü el. Ondan sonra hakimiyyətə və dövlətə güvənmə bu cür təhlükəsizlik məsələlərində daha ciddi şəkildə qabarır. Bu Putinin atdığı addımları, Putin hakimiyyətinin atdığı və atacağı sərt addımları, antiterora yönəlik, ondan sonra daxili siyasətdəki sistematiyə yönəlik, atdıqlar addımlarda daha böyük dəstək tapmasına. Siz İlham bəydən biraz fərqli düşünürsünüz. İlham bəy deyir ki, əksinə anti-Putin əhval ruhiyyəsi güclənəcək. Siz deyirsiniz, cəmiyyət olmayacaq. Tam tərsi. Cəmiyyət çünki bu cür kriz anlarında, baxın, özümüzdən də götürək, sosiyolojik olaraq cəmiyyət hakimiyyətin ətrafında birləşir. Hakimiyyətin ətrafında birləşir. Üstəlik nəzərə almaq lazım bu sosial psixologiyadır. Üstəlik nəzərə alaq ki, Rusiyada bunu eləmək daha asandır. Çünki hakimiyyət təbliğat maşını ilə bu prosesin katalizatoruna, sürətli bir katalizatoruna çevrilir. Bu baxımdan məsələnin bu tərəfini qoyaq tərəfə. Bir başqa məqam, xarici siyasət baxımından da İlham bəyin dediyi xaricindəki bir mənzərə də ortaya çıxacaq. Çıxır. O mənzərə də budur. Əslində, onun Putin açıqlamalarında da gördüyü o mənzərəni. Bu açıqlamada. Bir, bu hadisə olana qədər Rusiya yönəlik ictimai rəyinəyidir. İmperialist, işğalçı, Ukraynada qıran, dağıdan, ondan sonra ətrafdakına huzursuzluq verməyən. İndi bir yazıq obrazı yaranacaq. Nəticə nə oldu? Mağdur. İlham bəyin sualına cavab olaraq, deyirsiniz, bəli, yazıq obrazı yaranacaq. Yəni, yazıq məsələsinə və kimin hədəfində olan, çox maraqlı, bu da geosiyasi bir istiqamətə gedir, kimin hədəfində olan? Bundan sonra nə baş verəcək? Radikal İslamçı, radikal İslamçı təhdidin qarşısında təhlükəyə məruz qalan bir şey. Bunun buradan əslində verilmək istənən bir geosiyasi mesaj daha var. Yəni, bu daxili siyasətdəki bu proseslər. Putin burada içərdə daxili siyasətdəki, belə deyək də, Purjinləri daha çox sıxacaq, ondan sonra bu istiqamətdə onsuz da sərt olan daxili siyasət şeyləri daha da artıracaq. Bunun xaricində, dolayısıyla bu artan təhlükələr qalanda istər-istəməz bizdə də, məsələn, pandemi bir təhlükəsi riski idi, cəmaat dövlətdən gözlədi, dövlət şey oladı. Müharibə dövründə hamı nədir? Siyasi kimliyindən və məsuliyyətindən asılı olmayaraq hamı getdi, dövlətin ətrafında Rusiya cəmiyyəti istər-istəməz fikirləşir ki, bütün bunlar Putinin apardığı siyasətin nəticəsidir. Sosiyolojik olaraq sosiyolojik sorunu göstərdi. Ukrayna olmasaydı, bu olmayacaqdı. İlham bəy, Rusiya cəmiyyətində İlham bəy, doğrudan da belə bir ab-hava var mı? Yoxdur, yox, ab-hava çox azdır. Yəni ki, deyək ki, yüksəkdə təsir edir. Əleyhinə olan, yəni Ukrayna müharibəsində hansı xətti seçdilər son vaxtlar? Belqoroddan ki, 9 min uşağın təxliyəsi başladı. Yəni, artıq Rusiya cəmiyyətinin içərisinə keçir, gərginlik içəriyə keçir. Artıq mülki əhalinin içərisinə keçir. Ardınca belə bir hadisənin baş verməsi. Yenə deyirəm, maraqlı qüvvələr ola bilər. Heç kəs bir mənalı şəkildə demir ki, bunun arxasında Qərb dayanıb və yaxud da Moskva özü dayanıb, ya da Ukrayna dayanıb da. Bunlar indi məlum olacaqdır. Çünki hər üçündə bir variantı var. Danışa bilər yox, var idi ki, yəni ki, bu da eləyə bilər, bu da eləyə bilər. Sonunda hamısı gəlir, çıxır, yenə deyirəm, Putinin siyasətinin üzərinə. Cəmiyyətdə yaratmaq istəyirlər o əhvalı ruh. Yəni, mən hesab edirəm ki, bax, o Belqoradda 9 min uşağın təxliyəsi, ardınca bu cür birbaşa Moskvanın, necə deyirlər, ortasında, Rusiyanın ortasında bu işin görülməsi cəmiyyətdə bir, belə deyək ki, anti-Putin əhval ruhiyyəsini, anti-müharibə əhval ruhiyyəsini, yəni bu olmasaydı, bu da olmazdı. Bunu da nəzərdə tuta bilərlər. Amma bütün bunlardan sonra Putin özü çıxışına nə dedi? Dedi, qisas olacaq, vazmezdi. Dedi, qisas olacaq da. Özü də təkcə bu icraçılar üzərində olmayacaq, bu işin təşkilatçıları da öldürüləcəkdir. Yəni ki, biz qisasımızı alacaq. Bu zamanında birisi də o keçən rəhbərləri necə ki, xaricdə öldürtdürürdü. Amma o ki, qaldı, Nazim bəy bir element dedi, yəni ki, o 2001-ci hadisələr ki, təksib olunmadığı kimi, Putin təzə hakimiyyətə gələndə, Podmoskovyada xüsusilə, 99-cu ildə Dağıstanda, Moskva ətrafında baş verən, amma ona nə oldu? Həmin hadisələr Putinə imkan verdi ki, təksib olunmuyub. Putinə imkan verdi ki, başda Çeçenistan olmaq üzrə, orada ciddi kampaniya yaparsın, ictimai rəy gücləndi. Ən son Kırım'ın işğalından sonra olsun, hətta bu Ukrayna müharibəsindən sonra Putinin ictimai rəydəki
mövqeyi gücləndi. Yəni, ictimai rəydən savaşı. Çeçenistan müharibəsi ilə Ukrayna müharibəsinin fərqi ondadır ki, Çeçenistan daxili idi, vətəndaş müharibəsi idi. Yox, mən ictimaiyyətdəki əks sədasından bəhs edirəm. Yəni, ictimaiyyətdəki əks sədada bizim siyasətçilər və devlet idarəçiləri bir prosesdə xüsusən siyasətçi olduğunu nəzərə alsaq bu devlet idarəçiləri bir siyasətdə ictimaiyyətdəki algısına türklərin algı dediyi şeyə baxırlar algı nədir elə cəmiyyətlər var ki bu cəmiyyətlər elə cəmiyyətlər var ki bu cəmiyyətlərə hücum elədikcə bu cəmiyyətlər təhdid gəldikcə ən önəmli orqanizə olan təşkilat nədirsə, adətən bu devlətdir, devlətin avında bütünləşirlər. Hətta qərb cəmiyyətləri belə, bugün məsələn Ukrayna məsələsi sonrasında Rusiya təhlükəsi qarşısında ki, qərb cəmiyyətləri adətən fərdi, fikir azadlığının yüksək olduğu, sorğulamanın artıq olduğu, qlobal şey, daxili siyasətdə pluralizmin və güc balansının gözlənildiyi bir şeydir. Orada belə bu istiqamətdə cəmiyyəti səfərbər eləmək şeyi varkən Rusiya kimi avtoritar cəmiyyəti manipulasiya imkanları geniş bir yapının da bunu necə istifadə edəcəyi və ya bundan hansı nəticəni çıxaracağı Rus cəmiyyəti də Rus cəmiyyəti bu məsələyə münasibətdə reaksiyası bizi vururlar ictimai anlamda bizi vururlar biz bütün günahkar ilə bizim özümüzdədirdən daha çox Bizim ətrafımız düşmənlərlə doludur. Biz də bir də biz ona qarşı çıxmalıyıq reaksiyası ilə hərəkət edirlər. Yəni bu toplumsosiologiyası... Bundan sonra nə baş verəcəkdir? Rusiya prezidenti indiyənə qədər apardığı siyasət, o siyasət həm xarici siyasət, konkret olaraq NATO, Ukrayna siyasəti və daxildə də siyasət, postsovet məkanı da xüsusilə belə çıxışı çox sərtləşdirəcəkdir. Və sərtləşdirəndə biz özümüz üçün artıq özümüzü fikirləşməliyik ki, özümüz deyəndə regionu daha doğrusu, Cənubi Qafqazda necə olacaq perspektiv, yəni bu barədə danışa bilərik. İlham bəy, elə istəyərdim ki, mövzunu post-sovet ölkələrinə gətirək. Az öncə Nazim bəy də bununla bağlı bəzi fikirləri qısa şəkildə vurguladı, dedi ki, daha geniş kontekstdə müzakirə eləyərik və bu proseslərdə müəyyən sərtləşmənin aparılması sizcə regiona, Cənubi Qafqaza necə təsir göstərəcək və ümumilikdə post-sovet ölkələrinə mümkün təsirlər siz necə dəyərləndirirsiniz? Ümumiyyətlə, mayın 7-sində inaugurasiyasında bilirsiniz Putinin. Yəni, bu mayın 7-sinə qədər mən Ukrayna cəhbəsində də, hətta Cənubi Qafqazda da müəyyən siyasətində yenə sərtləşmə gözləyirdim. Amma belə çıxı ki, bu hadisədən sonra daha da sərt olacaqdır. Cənubi Qafqazda fikir verək ki, görək ki, sərtlik daha çox bu üç respublikadan daha çox hara yönələcək? Mən inanmıram ki, bu nə Gürcüstana, nə Azərbaycana yönələsi deyil. Yəni, xüsusi bir qızışdırıcı faktor yoxdur ortalıqda. Amma Ermənistanla münasibətlərdə kifayət dərəcədə bir gərginlikləri var. Və bu gərginliklərə dünən oldu da, səhv eləmirəm, səhv ki, məhz Paşinyanın öz partiyasından olan adamlarını niyə məhz gümrüdə çağırmağı, toplantını, gümrüdə yığışmaqları və o gümrüdən bəzi mesajları verməyi, bu da bir o yanan alovun üstünə bir qıcıq yaradan məqamdır. Mən inanıram ki, bu mayın 7-sinə qədər bu Cənubi Qafqaz bölgəsində Putin siyasətini bayaqdan Mariya Zaxarova danışırdı, bayaqdan da Lavrov danışırdı, Ermənistanın belə də ki, demarşlarından, Ermənistanın qərb yönümlü siyasətindən. Mən elə gəlir ki, artıq Putin danışacaq. Putin danışanda da ritorika ilə danışmayacaq, artıq əmələ keçəcəkdir. Əmələ keçəndə mümkündür ki, çox təzyiqlər edilsin. İqtisadi təzyiqdən tutmur, siyasi təzyiqə qədər, mən demirəm, hərbi çevriliş eləyəsə də orada, ona imkanları çatmır. Siyasi təzyiq də bir növ onun komandası verilibdir, bilirsiniz ki, aprel ayından başlayaraq o siyasi müxalifət fasiləsiz mitinglərə, etiraz mitinglərinə başlayacaq. Bəhanələri də həmin o dörd kənd məsələsinin verilməsidir. Bundan Rusiya hansısa bir şəkildə istifadə edə bilər, Ermənistana münasibətdən də sərtlik edə bilər. Yolla bağlı, iqtisadi əlaqələrlə bağlı, baxmayaraq ki, Rusiyanın özünün də xeyri var. Çünki sanksiyaya məruz qalmış Rusiya bəzi xam malı, bəzi malların hamısını Ermənistanın üzərindən alır. Ona görə siz təsəvvür edin ki, Çinari xanım, keçən il dövrüyə 2 milyarddan 7,5 milyarda qalxdı Ermənistanla Rusiyanın arasında. Bütün həmçinin sanksiyaların nəticəsidir ki, budur. Yeri gəlmişkən xoşbəxt ölkələr arasında Ermənistan da biraz yuxarı pilləyə qalxıb və bunun da müzakirəsi gedirdi ki, ola bilərmi ki, bu həm də Rusiya sanksiyalardan yayındıran Ermənistanın hissəliyyatında sonra Cənubi Qafqaza, post-sovet məkanına və mümkündür ki,
Postsovet məkanında Ukrayna hissəsində Ukrayna bəllidir. Moldova'da, Pridnestrovye'de de kəskin hərəkətlər eləyə bilər. Burada bu Tacik məsələsi də ortalıqda olduğuna görə Mərkəzi Asiyada da, yəni ki, mən demirəm ki, mütləq Qazaxıstan, Özbəkistan, Mərkəzi Asiyada o sərhəddə də bəzi elə də sərtliklər eləyər, amma o sərtliklərin əks reaksiyaları ola bilər. Deportasiya ki, məsələsi. Bilirsiniz, o deportasiyanın özünün Rusiya zərəri var. Yəni, bilirsiniz, işçi qüvvəsi, ucuz işçi qüvvəsi. Sadəcə olaraq cəmiyyətin içində bir o tacik məsələsində çox bir gərginlik yaranacaq. Harada tacik görəcəklər, sanki onlara potensial terrorçi kimi baxacaqlar. Ona görə də taciklərin də bir qismi çıxıb gedəcəkdir. Ondan sonra münasibətlər, mən inanmıram, xüsusi mərkəzi Asiyaya gərginlik yaradı. Çünki o gərginlik Əfqanistan-Tacikistan sərhəddində döyüş formasına keçə bilər. Rusiya ora cəlb olunsa, ikinci bir cəhb açılır. Rusiya heç bunu istəmir ki, döyüş mənasında ikinci cəhb açılsın. Hər halda yumşalma prosesi Çinarə xanım, Putin tərəfindən gözlənilir. Əksinə, postsovet məkanına da, NATO istiqamətində də, Ukraynada ən əsasdır, təbii ki, Ukraynada daha sərt belə də ki, hərəkətlərin şahidi olacaq. Nazim bəy, biz məsələni Cənubi Qafqaza tərəf yönəltmişik. Ümumilikdə postsovet ölkələrindən bağlı fikirləriniz varsa buyurun. Bəli. Əlavəniz varsa səsləndirin, daha sonra sual da. Əslində mən biraz fərqli bir kontekstdən baxacağam məsələyə. Əslində Rusiyanın bu dəqiqə milli təhlükəsizlik siyasətində ən əhəmiyyətli birinci sıranı hamıya aydın olduğu kimi Ukrayna müharibəsi və bu kontekstdə qərbinən getdikcə gərginləşən, hətta NATO ilə qarşı-qarşıya gəlinəcək bir proses, müəyyən Avropa ölkələrinin Ukraynaya hərbi güc göndərməsi məsələlərinin gündəmə gəlməsi, Rusiyanın həmən sərhəddində Polşanın öz ordu sayısını 500 minə çıxardacağını açıqlamış olması, yenə bu çərçivədə hətta nüvə silahı ilə bağlı simulasiyaların gündəmə gəlməsi, bütün bunlar göstərir ki, Rusiyanın milli təhlükəsində birinci öncəliyi Ukrayna olaraq qalacaq. Bu kontekstdə əslində bu hadisənin baş verməsinin geosiyasi məqsədləri ya da bundan istifadə eləmək istəyənlər məsələni Tacikistan və IŞİD üzərindən buradakı güc mərkəzinin Rusiyanın milli təhlükəsi siyasətini apardı, iki xəttə doğru aparmaq istədilər ya da aparmaq istəyirlər. Bir, Suriya mərkəzli Orta Şərq, iki, Tacikistan mərkəzli Orta Mərkəzi Asiya. Yəni, Ukraynanın əlavə seçilən terrorist gerçəkləşdirənlərə baxın, Tacikistan mərkəzlidir, kriz bölgəsidir, Əfqanistanın həm sərhəddidir, Çinin həmən dibidir. İŞİD də o sərhəddə daha Əfqanistan sərhəddindədir. Yəni, əslində hesablanılan şey, yəni burada bir strateji ağıldan bəhs eləmək lazımdır. Hadisə, yəni Ukraynadan diqqəti uzaqlaşdırmaq istəyirsiniz. Kimə qarşı? IŞİD-ə qarşı. Harada? Suriyada. Ən faal mövqeyini və imkanlarını Suriyada olan xüsusən çox maraqlı. Suriyada harada? İdlibdə. İdlib nədir? Rusiya ilə Türkiyə arasında Axilles tabanıdır. Orada bir gərginlik Rusiya-Türkiyə münasibətlərində domino daşı effekti verə bilər. Baxın, burada bir strateji ağlın olmağı strateji ağlındır. Bunun yaradaca biləcəyi risklərdən özünü göstərir. Ukrayna böhranının zamanlama baxımından Ukraynada Rusiyanın mövqeylərini gücləndirməyə çalışdığı, qərbdə Ukraynaya yönəlik reaksiyaların balanslaşdırıldığı ya da müəyyən sual işarətlərinin yarandığı, Ukrayna əleyhinə cəbhədə müəyyən proseslərin getdiyini görüldüyü bir dönəmdə baş vermiş olması. Bu, bir diqqəti dağıtma operasyonu kimi ağla gəlir və burada IŞİD, Rusiya-Türkiyə münasibətləri plus Orta Asiya, Rusiya-Çin arasındakı bir bölgə, Əfqanistan məsələsi, Pakistan məsələsi, Talibanla Rusiya arasındakı münasibətlərin normallaşmağa başladığı bir dönəmdə gerçəkləşməsi, tacik olması, postsovet coğrafiya məsələsi, bütün bunlar əslində bir bu işin planlamasında bir strateji ağlın olduğunu göstərir. Kimin strateji ağlıdır onu demək çətindir. Manipülasiya eləyə bilərik, konspirativ nəzərləri ortaya qoya bilərik, amma burada bir strateji ağıl var. Birileri belə beyin mərkəzləri adətən qərbdə olur. Bəli. Qərbdə də ola bilər. Bilirsiniz, təhlükəsizlik işin içərisində olan hər kəs bunu eləyə bilər. Belə deyək, biraz sizinlə məni də bu cür
bir plan çizmek için bir araya atırsalar inandırır. Aziz birisi ki böyle bir plan çizerir. Zarafat. Tabii ki işin espri tarafı. Yani sadece bu işin stratejisinden ve tehlikeslik konseptinden anlayan insanların yapabileceği bir şeydi. Bu sadece qərbe məxsus değil. Şərtdə de mümkün olan bir şeydi. Yani demek istediğim oldu ki bu mənada. Bakın bunun yarada bilir. Bu onun için Rusya, düşünürüm ki Rusiyanın buradaki algısı hatta Putin'in retorikasında da bu görülür. Putin'in retorikasında da. Üç ifadeyle işin mərkəzini sətir altı olarak, bəzən sətir üstü olarak birbaşa Ukrayna'ya yöneltti. Ukrayna'ya pəncərə məsələsi, nasizm, Rusiyada nasizmi retorikası hal-hazırda, güncel gündelikte kimlə anotasiya olur? Ukrayna məsələsiyle. Nasistler bunu, hatırlısız bir nümuna verdi, nasistler de bize karşı müharibə dövründə belə eləmişdi. Həm mağdur, həm də nasizm. Yəni, seçilən terminologiya, retorika çox maraqlıdır. Sifarişçilər cəzalandırılacaq deyərək əslində kimlərəsə mesajı ötürdü bundan bağlı. Bir də bilirsiniz, Putin'e gələnə qədər də zaten bir sürü mesajlar var. Bu cür dalga-qıran söhbətlərdə Təhlükəsizlik Şurasının katibi, sədrinin mavini Medyevin açıqlamalarda çox önəmlidir. Zaten o birbaşa Ukrayna mərkəzli açıqlamalarda verdi. Məsələn, bu ilk dəqiqələrdən belə dedi. Hə, ilk dəqiqələrdən. Birincisi, Ukraynadan Rusiyadakı, Rus qərar vericilərinin buradakı algısı bizi Ukraynadan yayındırmaq istəyirlər. Əsas problem budur onun için. Ona görə, diqqət edirsinizsə, Putin'in ondan sonra görüşmə gerçəkləşdirdiyi ölkələrə baxın. Əsadla görüşmə gerçəkləşdirdiyi Kazakistan prezidentiyle görüşmə gerçəkləşdirdi. Bunun biri taziyə məqsəddidir, bir de Azərbaycan prezidentiyle bu devam edəcək. Yəqin ki, Belarusiyanın burada məqsəd nədir? Ukraynaya odaklanmağa devam edəcək. Ukraynaya odaklanmağa devam edəcək sözümün canı. Ancaq Orta Şərqdə və Orta Asiyada oradakı mövcud devletlerin təhlükəsizlik əməkdaşlığını artırmağı seçəcək bu mərhələdə. Çünki Azərbaycan prezidentiyle danışarken de bu fikir bildirdi. Onlarla, onlardan isteyeceği de təhlükəsizlik sahəsində, terörizm sahəsində əməkdaşlığı artırmaq. Çünki Rusiyanın Ukraynanın diqqətini başqa yerlərə yaymaq istəmədiyini görürük. Bunu diğer riskleri minimize eləmək için de orada mövcud olan devletlere, ki bu devletlere Rusiyanın münasibətleri normaldır, bəzilərində yaxşıdır. Onlarla əlaqələri dərinləşdirməyə xidmət edəcək bir münasibət. Mən böyük gərginliklər gözləmirəm, amma Rusiyanın daxilində düşünürəm ki, həm Tacikistana, həm Qazaxıstana, həm Azərbaycana, digərlərinə iki şeylə bağlı həssasiyyət göstərilməsi və ya bunda əməkdaşlıq elənməsi təklifi edilib və bu proses güclənəcək. Bir, bu çərçivədə Azərbaycandan, Azərbaycanı transit ölkə kimi, ya da bu ölkələri transit ölkə kimi keçid yolu olarak Rusiyaya keçmək için istifadə edilənlər konusunda maksimum təhlükəsizlik xidmətinin artırılması, bu istiqamətdə kəşfiyyat məlumatlarının qarşılıqlı paylaşımı, qarşılıqlı informasiya, bu istiqamətdə ciddiyyətin artırılması, çünki bilirsiniz də bu koridorlar, istər Orta Asiya olsun, istərsə Azərbaycan olsun, bu keçidlərin transit keçidlər üçün əhəmiyyətli. Bu bir. İkincisi, ölkə daxilindən Türk Azərbaycandan, Qazaxıstandan, Tacikistandan, Özbəkistandan keçişləri, Rusiyaya keçişlərdə, ki, şimdi bunlar vizasız keçirlər, keçidlərdə maksimum diqqətin göstərilməsi istiqamətində addımların gələcəyini, bunların kəşfiyyat orqanları, qurumlar arasında olacağını düşünürəm bu istiqamətdə. Mən siyasi baxımdan qarşı tərəf xüsusi bir negativ reaksiya göstərməzsə, buralara yönelik gerginliği Rusiyanın artırmayacağını düşünüyorum. Çünkü Rusiyanın Ukrayna siyaseti bakımında bu irrasyonal bir reaksiya değil. Rasyonal bir reaksiya değil. Orada yeni krizlerin yaratması ve ne xidmət eləyə bilər. Düşünüyorum ki, çok soyuqqanlı, çok rasyonal bir reaksiyayla karşılaşacak bu coğrafyada. İlham Bey, aslında Nazim Bey belə hesab edir ki, bu coğrafiyayla bağlı, regionla bağlı reaksiya daha soyuqqanlı olacaq. Az önce siz de dediniz ki, bizim bugün Azərbaycanla bağlı məsələdə, yəni Rusiya-Azərbaycan münasibətlərində ciddi bir narahatlığımız yoxdur. Gürcüstan da hazırki dönem üçün, baxmayaraq ki, torpaqları işğal olunub, hazırki dönem üçün elə bir gərgin nöqtədə deyil Rusiyayla. Ermənistan məsələsinə qayıtsaq, bugün Ermənistanla Rusiya arasında münasibətlərin gərgin olması Azərbaycan Rusiya
Rusya münasibətlərində də müəyyən korrektələr eləyib. Amma sonraki dönəmdə Ermənistan və Rusya münasibətlərində müəyyən dəyişikliklər ola bilərmi? Və sülh müqaviləsinin hazırda gecikməsi bu proseslərə necə təsir göstərə bilər? Hazırda bizim üçün dörd kənd məsələsi gündəmdə, elə Ermənistanın da gündəliyində bu məqamlar var, amma müəyyən etirazlar da var. Bu məsələyə ayrılıqda toxunacaq. Sülh müqaviləsinin gecikməsi bu proseslərə necə təsir göstərir və bu coğrafiyada, bu regionda vəziyyət dəyişə bilərmi? Senarilər dəyişə bilərmi? Çınar xanım, sülh müqaviləsinin gecikməsi yenilik deyil də. Yəni ki, 3 ildən çoxdur ki, gecikir bu məsələ. Təşəbbüslə biz çıxış eləmişik. Bu məsələlərin gecikməsi bu deməkdir ki, qlobal güclərin, yalnız Azərbaycan-Ermənistan arasında münasibətlərin deyil, qlobal güclərin bölgədə olan maraqlarının toqquşmasından irəli gəlir. Yəni konkret olaraq Qərblə Rusiyanın. İndiki formada Qərb daha təşəbbüskardır. Yəni Mühen Təhlükəsizlik Konferansından üzvbəri olan bütün belə də ki, münasibətləri görsək, bunlar hamısı Qərb müstəvisində gedir və perspektivdə sülh müqaviləsinin imzalanması üçün də siz dediniz o dörd kənd məsələsi bir növ etimad yaradacağı olduğuna görə bu addımın atılmasını yəni Ermənistan rəhbərliyi də istəyir, amma təbii ki, bu məsələ döyüş qardaşlığı məsələsi yeri gəlmişkən İlham bəy gündəmə gəlib ki, onlar etiraz eləyirlər. İtiraz eləyirlər. Bəli, bir siz demək olar ki, paşa mövcud iqtidardan başqa yerdə qalan istəyir Qərb yönümlü olsun, istəyir Rusiya yönümlü olsun siyasət, istəyir ayrı-ayrı adamlar və plus üstəgəl həmin əyalətdə yaşayan ermənilər buna qarşı çıxırlar. Aydın məsələdir, qarşı çıxırlar, amma Paşinyanın da izahatları var da, yəni ki, biz bu olmasa müharibə olacaqdır və bugün də çıxışında məlum olur yazır ki, biz elə etməliyik, elə siyasət yeritməliyik ki, müharibə imkansız olsun, yəni müharibə yaranmasın bu istiqamətdə. Hərçənd ki, bizim də hamı elə bilir ki, biz müharibə eləyəcəyik ki, bizim o dörd kəndi almağı, hər bir yoldan almağı bu saat bizim maraqlarımıza uyğun deyil. Yəni ki, danışıqlar prosesinin getdiyi, yumşalma prosesinin getdiyi bir vaxtda bunlar idi. Amma Paşinyan bir növ hədə qorxu gəlir öz xalqına. Yox, öz xalqına bir növ bilsin necədir. Xəbərdarlıq edir ki, biz gərginliklə üzləşə bilərik də. Yəni ki, söhbət onda deyir ki, Azərbaycan savaları o həftə sonuna demiş ki, həftə sonu bitibdir. Biz müharibə eləyirik. Yəni, elə bir şey deyil. O, öz ölkəsinə, xüsusilə o əyalətdə yaşayanlara, mülk adamlara təsir etmək nöqtəyi nəzərindən ki, yəni ki, bizi müharibə gözləyə bilər. Bu işlər, bax, bu sadəcə olaraq, bax, Rusiya-Ermənistan münasibətlərinin gərginliyi özünü bu şəkildə Azərbaycanla Gürcüstandan olmayacaqdır. O, Nazim bəy onu düz deyir. Yəni, bu məsələlərdə yumşaq münasibətlər gedəcəkdir. Söhbət Ermənistanla münasibətlərdə yumşaq davam etsə, Ermənistan, bax, bu siyasətini davam etdirəndə sülh müqaviləsi yaranacaq onda. Sürətlənəcəkdir sülh müqaviləsinin yaranması. Necə deyirlər? COP29-a qədər. Necə ki, Britaniyanın baş naziri Rişi Sunakın dediyi kimi, yəni o prosesə doğru bir addımlar atmaq olar. Hətta artıq referendum məsələsində Paşinyan bir daha üzə gətirdi ki, konstitusiyanın dəyişməsi haqqında. Yəni belə bir məsələlər gedir. Hətta o referendumdan əvvəl mümkündür ki, sülh müqaviləsi imzalansın. Düz deyib, biz deyirik, konstitusiya dəyişdin ki, əsaslı olsun. Amma bu dörd kənd qaytarılsa, mümkündür ki, həmin o dəyişiklik sülh müqaviləsinə bir müddəa kimi daxil edilsin ki, perspektivdə bu zaten elə bir müddəanı qoyurlar ki, qanunverici sülh müqaviləsinin belə deyək perspektivinə, sülh müqaviləsinin əsaslı olmasına qanunvericilikdəki hər hansı bir maddə mane ola bilməz. Bunu əvvəllər də deyibdi Paşinyan deyir ki, yəni ki bizim konstitusiya bunu da sonradan dəyişəcəklər. Rusiya, Azərbaycan və Gürcüstanla münasibətlərində o həmin indiyənə qədər apardığı xəttə aparacaqdı. Amma mən inanmıram ki, Ermənistan bu addımları atdıqca Rusiya sadəcə olaraq seyirci qalacaqdı. Mən ona görə deyirəm ki, mayın 7-sinə qədər hər halda Ermənistanla bağlı məsələlərdə müəyyən bir artıq Putin səviyyəsində, yəni ki, Lavrov, Maria Zaharov səviyyəsində yox, Putin səviyyəsində bir addımlar atar. O addımlar da sərt ritorikayla çıxış etmirlər axı İlham bəy. Düzdür. Ermənistanla müqayisədə hətta Ermənistan daha belə kəskin sərt ritorikayla çıxış edir, nəinki Maria Zaharova da belə deyir. Amma Rusiyanın psixatları nə maraqlandırır? Ən çox Zəngəzur dəhlizində təhlükəsizlik qüvvələrini yerləşdirməkdən ibarətdir. Bu məsələ mən bilmirəm indi bu məsələyə nail ola biləcəkdir ki, bunun üçün qəti addımlar ata biləcəkdir bu Rusiya yoxsa yox. Bu ərəfədə söhbət məhz belə qarşıdakı günlərdən gedir, qarşıdakı aylardan gedir. Amma hər halda Ermənistana necə deyirlər, yerini göstərmək üçün müəyyən sərtliklər konkret olaraq Putin tərəfindən addımlar atılması daha çox ehtimal olunadı, mənim fikrimcə. Nazim bəy, buyurun, əlavəniz var deyəsən. Buyurun. Qeyd edim, burada fərqli düşündüyüm məsələləri deyim. Birincisi, hal-hazırdakı sosio-psixoloji vəziyyət elədir ki, düşünürəm ki, biz önümüzdəki dönəmdə, yəni Rusiyadakı əhval-ruhiyyə ondan sonra bəllidir. Dolayısıyla bu dönəmdə bu cür bir zərbə qarşısında
Rusya hakimiyyətinin yetərincə əsəbi olduğu və yetərincə belə deyək, hissi və irrasional davranışlar içərisinə girə biləcəyi hamıya aydındır. Düşünürəm ki, Ermənistan hakimiyyətinə də aydındır. Düşünürəm, artıq biz zaten bu yavaş-yavaş bunun işarələri vardır. Mən Ermənistanın önümüzdəki dönəmdə Rusiyaya yönəlik ritorikasının yumşadılacağını düşünürəm. Ermənistan yumşaldacaq. Paşinyan hakimiyyəti Ermənistana yönəlik, Rusiyaya yönəlik ritorikanı yumşalacaq bu mənada. Ermənistan parlamentində Avropa İttifaqı müşahidə missiyasının statusunun ratifikasiya edilməsi məsələlərinin də gündəmdə olduğu bir vaxtdır. Onu bundan ayırmağa çalışacaqlar Rusiya ilə. Hətta bunun işarələri də dünəndən etibarən başlayıb deyə bilərik. Həmən hadisə baş verəndə ilk buna reaksiya göstərənlərdən biri Ermənistan olub, Azərbaycanla paralel girir. Həmən bir Xarici İşlər Naziri bir başsağlığı anlayıb, sonra baş nazir bir başsağlığı anlayıb. Ermənistan səfirinin önündə bir xatirə lövhəsi, onlar da həmən şey eləyiblər bu prosesdə. Erməni Telegram kanallarında Rusiyadakı bu hadisəyə yönəlik reaksiyalar sərt bir şəkildə qınanıb. Halbuki biz dünənə qədər bu ruslar ölsün deyə yazan Telegram kanalları, Paşinyan gəlib. Bu görünür ki, onlara həm əlaqədər kanallardan mesaj gəlib ki, biraz torumuza basın. Mən onların səmimiyyətini inanmıram. O səmimi deyil zaten. Digər tərəfdən də, nazirə, terora qarşı kim müsbət yanaşır ki, yəni bütün xalqlar etiraz edir? Yox, elə deyil axı. Bu hadisələr görürük. Ermənistan Telegram kanallarında Rusiyaya yönəlik, Rusiyanın Ukraynadakı müharibədəki durumuna yönəlik reaksiyaları oxuyanda orijinaldan görürsünüz. Azərbaycan və Türkiyəyə yönəlik negativ reaksiyaları, hətta bir qəza olanda, o qəzada bir Azərbaycanlı hərbiçi öləndə ona yönəlik reaksiyalar da bilirik. Yəni, həmin Telegram kanallarıdır. Bu Telegram kanalları Rusiyaya yönəlik reaksiyalarda bilinən reaksiyalardır və o reaksiyalarda ciddi bir, belə deyək də, ciddi bir tormuza basma, ciddi bir diqqətli üslub ritorika mənəsində və bunların çoxu da əhəmiyyətli bir hissəsində. Paşinyana yaxın çevrənin kanallarıdır. Bu və Paşinyanın açıqlamaları... Təsadüf olmadığını düşünürsünüz. Bu təsadüf deyil, qətiyyən təsadüf deyil. Çünki bu dönəmlərdə canı yanmış böyük dövləti heç bir rasional dövlət onun qəzəblərini öz üzərinə çəkmək istəməz. Bu mənada... Bu, çünki devlet olmanın, rasional olmanın gərəkdir. Düşünürəm ki... İki dəqiqə zamanımız qaldı, Nazim bəy. Xatırlatmanı da edim ki, fikirlərinizi ifadə edə biləsiniz. Burada mən yumuşama olacağını düşünürəm, Ermənistan tərəfdən. Aydındır. Yumuşama olacağını düşünürəm bir dönəm üçün. Türkiyədə də zəlzələdə getmişdilər, amma o demətdir ki, Türkiyəni sevdirir. Səmmi deyirlər. İkincisi, dörd kəndinə bağlı proses... Daha əvvəlki proseslərə bənzəyən şəkildə gedir. Ermənistan yenə xəritə ilə bağlı, erməni işğal qüvvələrinin oradan çıxması ilə bağlı, yollarla bağlı, statusu ilə bağlı, yenə bizim ürəyimizi xoşlayan ya da düz deyir, deyəsən ağırlandılar dediyimiz aslamalar verirdi. Hamısının nəticəsi Azərbaycan ordusunun hərəkətə keçməsi ilə sonuçlandı. Çünki hamısında təhrik elədilər, bizim başımızın altına yastıq qoymağa çalışdılar. Bu proseslə, bu dörd kənd məsələsi də ona doğru evrilərək davam eləyir, mənim gördüyüm o, mənim şəxsi qənaətim. Azərbaycan ordusu o əraziləri mövqə dəyişikliyindən götürmək məcburiyyətində qalacaq. Mən 2023-ün sonuna qədər buna şey vermişdim. Ancaq Azərbaycan tərəfi yəqin ki, daha mərhəmətli və daha toleranslı davranıb. Görünən odur ki, Azərbaycan ordusu bu istiqamətdə Erməni tərəfi elə bir vəziyyət yaradacaq ki, Azərbaycan tərəfi mövqə dəyişikliyindən haqqı olanı götürəcək. Bununla məlum şeyim budur. Şeyə gəlincə... 30 saniyəmiz qaldı, Nazim bəy. Çox az zamanımız qaldı. 30 saniyədə bunu deyim ki, ümumən burada təhlükəsizlik, Cənubi Qafqazda təhlükəsizlik riskləri çox artdı ümumi mənada. Bunun bizə təbii ki, dəyişən dünyada, problemli dünyada təhlükəsizlik risklərinin artması heç də insanlıq üçün də bizim üçün də çox yaxşı vəd eləmək. Nazim bəy, təşəkkürümüzü bildiririk. Sizə minnətdarıq studiyamıza gəldiyiniz üçün. İlham bəy, sizə də minnətdarıq ki, dəyərli fikirlərinizi bölüşdünüz. Belə dəyərli izləyicilərimiz, peşəkar mübahisəyə baxdınız və Moskvada törədilən terror aktından sonra regionu nələr gözləyir bu sual ətrafında danışdıq. Görüşərik, hələlik.